X çıxılsın y 4,9 və x plus y 2 olarsa, verilən ifadənin qiymətini tapın. İlk öncə ifadəmizi sadələşdirək. Burada müxtəsər vurma düsturlarının kvadratlar fərqini və 2x üstəgəlsin 2y ortaq vuruq şəklində ikiləri çıxartmaq olar. X kvadrat çıx y kvadratı vuruqlarını ayırsaq, x çıx y, x üstəgəlsin y və üstəgəlinsin. Buradan isə 2-ni ortaq vuruq çıxarsaq, 2 vurulsun x üstəgəl y. Baxırıq ki, yenə ortaq vuruğumuz var. X plus y və x plus y burada ortaq vuruqdur. Çıxarsaq mötərizə xaricinə ortaq vuruğumuzu qalacaq. X çıxılsın y, üstəgəlinsin 2 və bərabərdir. Biz x plus y bilirik 2-yə bərabərdir. 2 vurulsun. X çıx y isə 4,9'dur. Üstəgəl 2 bərabərdir. 2 vurulsun. 6,9. Cavab deyilər. Deməli, 2-nin 9'a 8, bir yadda 13,8.